Arzu istəyirmiş ki, bunlar ki Ceyran xanımla Aslan. Mən burada... valla bilmirdim Ceyran xanımla belə mehriban olub Xəncəlxanaya gedəm. Mən qorxdum ki, dedim. Bəli, onu deyib çəkinən. Aslan Anaykin o mənada yox ki, bunlar efirdə bir-birin qırırlar ana bala. Onda Ceyran burada rolə girir. Bəli. Ceyran xanım həmişə onu demək roldadır. Onu demək roldadır. Söhbət gördün hara fırlandı gəldi. Ceyran xanım ki, finalda. Bu ana bala efirdə bir-birin qırır. Dalda da gedirlər bir yerdə otururlar. Xəngəl yerlər, yemək yerlər, mehribanlar. Qızım onların mehribançılığını çək at bizə efirə göstərək. Elə də elə deyil. Bəli, qoy mən danışım saat 3-də. Əsələn, keçindi qızım. Sən misiyanı yerinə yetirdin, keç otur. Açıqlamanı gətirim. Ceyran xanımın otağında olmuşam, özü məni gücdən çağırdı, özəki matı məni qaldırdı. Otur orada, otur, otur. Otur, otur. Qızım, qabaqda otur. Bəli. Qızım, qabaqda otur. Zarməm, mən dinləyirsiniz Zarməm. Yəni, Arzu, indi sən nə demək istəyirsən? Mən heç nə demək istəyirəm. Mən bunun sözünü məqsədə gəlirəm, məqsədə gətirəm. Qoy, mən Zarməm deyir ki, sən gözləsən, sən izah eləyərsən. Mən nə rol aparmıram, nə də rola girmirəm, nə də küzdü deyiləm Zarməm. Mən necə varam eləyəm. Mən Aslanı atmalıyam bu cəmaatın deməyinə görə. Mən Aslanı heç vaxt demişəmmi ki, burada atıram? Siz Aslanı atmamışsınız. Aslanı atmamışam heç vaxt. Amma o qızı yanında mən görmək istəmirəm. O da gəlib mən onu dindirməmişəm, danışdırmamışam. Onda sən niyə Aslan burada anaya qarşı düşmən mövqeyi göstərirsən əgər qıraqda? Ay gün sən özü niyə demirsən? Ay qaynana mənə bayırda yaxşıdır gəlir efirdə düşmən olur. Niyə demirsən? Burada cəmaatı aldadırsın. Biz oyundur. Oyun oynayır. Bütün bu ailənin ümumiyyətlə sənə baş verən fırladım o səhvləri. Ay gör, onda bu sən siz. Xeyr. Siz bu yanına gəlmisən. Oğlun gözü təkidir. Başlar hər şey olduğu kimi danışım. Səsləri susdur. Səsləri dayandır, mən deyil də başdan. Ceyran xanım, icazə verin. Siz mənə parmağınızla belə eləyə bilməzsiniz. Yaşınıza baxın. Yaşınıza baxın. İcazə verin Aslan. Bir dəqiqə. Yaşınıza baxın. Siz mənə belə danışa bilməzsiniz. Siz mənə ağzıma gələni deyil. Nəyin haqqı eləmişsiniz, onu da sizə deyirəm. Sus, otur yerində. Sən mənə heç də deyə bilməzsiniz. Sən yox siz. Sən mənə heç nə deyə bilməzsən, get evində valideynlərim. Mən nə deyirəm valideynlərim. Hələ o biri tərəfə də keçirəm. Mən deyirəm, siz nə yaşınıza, nə başınıza, nə al bir şeyinizə yaraşmıyorsunuz. Efri niyə tərk eləmirsiniz siz? Yaşda dirəşmişsiniz cavanlarla. Sən nə edirsən? Gedin yaşınızda, başınızda olan adamların ətrafında oturun da. Siz nəyə burada oturmuşsunuz? Hamısı sizin nəvələriniz, uşaqlarınız yaşındadır. İcazə verin. Gedin, ayıbdır ye. Ayıbdır. Necə icazə verin? Və həmin arada nə tez vaxt tapıb Arzu ilə görüşüb. Biz gələndən sonra, yox xırdalandan qayıdandan sonra dedim ki, mən acından öləm, həqiqətdir də, buna dedim. Çünki axşam çörək yeməmişdim. Dedim gəlin, gəlin, maraqlı, bir dənə Aygünə ver mikrofonu. Nə tez getdin, Arzunu tapdın, Arzu ilə danışdın. Arzu, biz xəbərimiz var, nə xəbəriniz var? Zahar müəllim, içəri girəndə üzr istəyirəm, bircə dəqiqə. İçəri mənim yanıma girmədi. Promo ikisi də nabatlarla bunlarla bərabər düşdülər Arzu dil tərəfə. Aslan gedib Azərin otağına, yanına söhbət eləyib. Bunlar da qaçıblar Arzunun yanına, Allah hamd olsun. Yəni, mehribancılıq bunlarda olun, məndə olmayıb. Məni Nigar xanım günahlandırır, çox səhv elədiniz. Çox qəlbim sındırdınız. Allaha and olsun. Mən sizdən onu gözləmirdim heç vaxt. Siz mənə belə bir, yəni, bu cürə bir şər atasınız. Hər kəsi salamlayıram. Onları gözlə, örgən məndən, sonra deyicinə. Zahar mənim, olar bir söz deyim.
Çok ürəyimi sındırdı. Necal xanıma sözüm var. Mən sizi istədiyim qədər. Sizi sevirəm. Sizi istəmək. Çatırlar sizi çox istəyəmədim. Mən sizinlə dalaşsanda. Amma o qədər sizi çox istəmişəm. Həqiqətən simpatiyam var. Daha istəmirsiniz. Simpatiyam var sizə qarşı. Doktor. Qoy görəyiniz. Qoy biz də intriqa eləyək. Deməyi, bəy nökərinə belə də, mən onu təkrar eləmirəm. Bir də əliyarın bir qadına sənlə, mənlə çağırdım, mən sənlə getdim belə də, başa vurmaz. Qadın oldu, kişi oldu, nə verdiyi tikəni deməz. Nə də elədiyi hörməti kiminsə gəlib belə cəmiyyət içində efir vasitəsilə təhqir edici sözünə deməz. Çox ayıbçılığı mən orada görürəm. Çox ayıbdır. Ayıb olan belə şeylərdir. Mən düşünürəm ki, Arzunun səs yazmağı və Azərin bu özlərini suğurtalamaq deməkdir. Ya da özü ki, aslında sabah kimsə, çünki onlar özlərinə düşmən bilirlər, düşmən bildiklərinə görə də əllərində material olsun istəyirlər, sabahlarım yeri gələndə də o material təqdim eləsin olsun. Ki, xeyr, elə deyil, belədir. Olsun çünki onlar bir-birləri ilə nə qədər mehriban olsalar da bir-birlərinə qarşı inamı yoxdur. Bir-birlərinə, birincisi, bunlar bir-birlərinə düşmən deyil, rəqibdirlər, elə tanısınlar bir-birlərini. Onda niyə görə rəqibdirlər? Rəqib ayrı şeydir, düşmən ayrı şeydir. Niyə başqası ilə istifadə edirlər? Başqası gəlir burada milyonlarla baxır insana, o qızın 22 yaşı var, indidən ona başa salırlar ki, haa, bu nə elə, bu nə elə. Özü eləsin də, rəqabət aparır, qoy özü eləsin arzu. Əzizim, o qız, bu bir. O qız burada öyrənməyib onları, o qız pişmiş qızdır, şüncəsi kafası yerindədir. O gündən ürəyimdə qalıb, tükandı, mən onu deməliyəm. İstəyir burada ekspertlər, bəlkə mənə nəsə deyərsiniz, deyin, mən razıyam. Keçən dəfə bax, arzu ilə, Aygünlə, Aygün, mənim yenə də deyirəm sənə, sənlə heç bir şəxsi qərəzim yoxdur. Heç bir, bunu ağlığa soq. Amma mən ekspertə, mən burada elə-belə kukla kimi oturmağa gəlməmişəm ki, mən danışmağa gəlməm, mən təqqir eləmirəm. Amma sözümü deməliyəm. Oturmuşdur, sən oturmuşsun Nigar xanımın yerində, yadındadırsa. Bəzəyli düzəyli gəlmək, gələn günü, yadında, orada oturmuşsun. O da oturmuşdur həkimimizin yerində. Deməli, sən oturmuşsun biraz qabağa, arxon bir damcı buna belə idi, aslana. Aslan da oradan hi-ha, hi-ha deyir sənə. Mən hər şeyi görürəm. Burada deyirək, bir senarist olar, rejissor olar, heç bir zat da ola bilməz sözsüz mənim yanımda. Mən baxıram, orada görürəm ki, nəsə deyilir ki, arzu ilə barışıqlar, yəni də, o, nə var ki burada? Qadın, mən deyim qadın, də, nə idi orada? Deyim, oradan o deyirdi ki, yəni sən götürsən, gedəcəksən, arzu sonra burada qadir ki, mənim heç ki başımdan iş görə bilməz. İndi nə yaxşı, çiçidirlər, piçidirlər, şəkil çəkirlər, görüşürlər, nə yaxşı bunu qəbul elədi, aslan məlim. Sual verirəm sənə. Mən nəyəsə qəbul eləmirəm. Nədə ki, kimisə fikrində mən belə bir çıxmasın. Acun deyəsə mən ondan danışıram. Sən dedin ki, qətiyyən. Mən qadağa qoymuşdum, bəli. Mən qadağa qoymuşdum. Amma qadağanı ona görə qoydum ki, çünki mən hiss edirəm ki, haradasa gəlib yerəmə. İki dəyəmənin içində mən onu yaxın. Sən düzünü de. Sənə kim dedi ki, belə eləməməlisən? Necə yəni? Düzünü de də. Oydu. Kim dedi sənə? Düzünü de də. Mən demədim sənə. Bəli. Mən dedim ki, düşmənçilik lazım deyil. Düşmənçilik lazım deyil. Dedim, sənin ixtiyarın yoxdur və heç bir düşmənçiliyin toxumunu burada əkməyəcəksiniz. Bitirmisən, bitirmisən. İmkan ver, Allahın olsun, götür mikrofonu. Əvvəl salam, əvvəl. Mənim otağımda. Düzdür, deyilməli. Sən demirsənsə, mənim... Mən hətta onu hədələdim otağımda, belə pis mənada yox, ərkiyana. Dedim ki, oğlan sənə axırıncı dəfə olsun ki, onun ürəyi yumşalırsa ona tərəf getməyə. Sən qəti şəkildə elə söz deməyəcəksən.
Mehriban olacak özleri bilər. O ne demektir ki, sən buna bir de tərəf geçsən, mən bunu dünyanı dağıtacağım. Mən demişim. Hatta mən o şey deyildi, o mən deyildi ki, eləmişəm. Sən ki, ondan bahsa, mən belə ayrılaram səndən də. Bəli, mən tənqid eləmişəm. Mən tənqid elədim. Bəlkü yalan deyiləm. Mən tənqid eləmişəm. Mən demişəm ki, qəti şəkildə düzünü deyil. Mən bilirəm, o ağzı bütöv adamdır. Başını da kəsdən, bu da danışmaz. Mən bir söz demək istəyirəm. Əvvəla sizdən üzr istəyirəm. Yəni əgər səhvdirsə, nə bilim, birdən ola bilər səhv olar, amma ürəyimdən gələn bir sözü deyəcəm. Yəqin ekspertlərimizə mənə elə bilim ən çox Mehriban xanımın ürəyindən olar belə bir söz. Bir təklif kimi deyimmi, nə deyim? Mən istəmirəm Nurlanın Şəfanı uzaqlaşdırasınız burdan. Çox xahiş eləyirəm. Çox xahiş eləyirəm. Artıq dərəcədə. Çünki onlar bir necə xan bəstirin də. Yox, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə yox, belə. Niyə siz ay bilirsiniz ay Ceyran xanım. Siz yaşlı xanım icazə verməlisiniz. O nə deməkdir siz mənə danışırsınız? Mən nə deyirəm? Onda mən durum çıxıb gedim. Mən elə deyil axı, mənim fikrimi dinləmə. Xahiş eləyirəm. Sual vermək istəyirəm sizə. Mən sual lazım deyil, mən deyirəm ki, deməyim oldu ki, Zahir. Ay Zahir, icazə verirsin, sual verim də buna hörmətsizdir deyə. Onda mən niyə oturmuşam burada? Ceyran xanım, siz niyə bu qədər? Mən nə qədər bu gün siz ekspertimi gəlməyim. Mən sağlam sual vermək. Ay Zahir, sağlam sual vermək. Qoy başqaları gəlsin, Ceyran xanım. Ay xanım, sual vermək istəyirəm. Mənə sizin sualınız lazım deyil. Siz niyə burnunuzu hamının içinə soxursunuz? Mənim sualım bundan ibarətdir. Siz bu burnunuzu camadın içinə soxmaya bilərsiniz. Oğlunuzdan başladınız. Ekspertlərə keçdiniz. İşçilərə keçdiniz. Valla sizi uşa gülmək obyekti eləyiblər. TikTok'da orada burada silaha qoyurlar. Bizə hörmət yanaşmalı. Bizə hörmət də yanaşmalı. Mən sizin yerinizdə artıq bu caban cəmiyyəti tərk edər, özümə hörmət qoyar, qalxar və əsalətlə gedərəm. Sizdə o əsalət yoxdur. Siz cavanlar içində qarışırsınız. Sizdə əsalət deyiləmişə yaşınıza baxın və hörmət qoyun. Cavanlar içində qarışa-qarışa qalmışsınız. Mənim deyicimə deyilir. Otur yaş o deməkdir ki, başında oturacaqsınız. Siz sizin yaşınız o deyil. Baxın dinləyin. Yaşlı adam o deyil ki, öz yaşından suyu istifadə edəcək və cavanların gəlib başında oturacaq. Elə bir anlaşı yoxdur. Və mən sizə o cavanlardan deyilir. Sizin yaşınız qədər də mənim ağlım var. Mən sizi şəxsən mən artıq. Sizə toleranslıq göstərə bilmirəm. Siz hamının işinə qarışırsınız. Bu cavanları bədbəxt eləmişsiniz. O cavanlara əl atırsınız. Birinci siz elədiniz. Siz mənim siz gətirdiniz. Siz mənim siz üzərimə zəhmət olmasa. Əcəb elədim, yaxşı elədim. Mən elədiyinizi elədiniz. Çıxartdınız, adına sözlər gedin. Getdin əcəb elədim, düz elədim. Çox nadir. O iki gün otur yerində. Otur yerində. Otur yerində. Mənim üçün maraqlı deyil. Bəsdirində bu yaşlı qarşılarda mənə sifətə giyirlər. Mən sizin yerinizə əsalətlə buran çox nahaq yerə. Tərk eləyərdim. Sizin yerinizdə bacara bilməsiniz mən bir əsalətimi qoruyaraq bu cavanların ortamını tərk edər və çıxar gedər. Amma sizin ilk öncə özünüzə hörmətiniz yoxdur. İkincini yerən ikincini mən o yüzdən respublika artıq yetər. Bu o demək Nurlan, Nurlan. Belə şey olar, bezdi artıq. İmkan vermirsiniz ağzınızı açaq. Bir dənə cavan qoymamısınız. Bütün işlərinə, şəxsi işlərinə, hamısına müdaxilələr eləyirsiniz. Bütün yaşlılar da elə bilirlər ki, cavanların başlarını oynata bilərlər. Yaşımıza hörmət eləyin də. Xalqınsa qızı Nigar, sakitləşin, lütfən sakitləşin. Yox, xalqınsa qızı niyə gəlmədi? Nə var bu yaşlı adamdır deyə? Ona görə Nigar, lütfən sakitləşin, xahiş edirəm. Elə bir anlayış yoxdur. Xahiş edirəm. Elə bir anlayış yoxdur. Nə də o düşünməsin ki, mən onun üçün başqa ekspertəm və ya başqa Hara bir insanam. Gəlib mənə ağzına yesin. Siz mənə hörmət qoyacaqsınız. Qoymayacaqsınız.
işte çarpın yerini. Güzellik üçün, her gün mənim üstüme. Küsüp getmeye lazım. Her defa gelir üstüme, gelirim. Ceyran xanım, yaxşı da.